Hər kəs salam dostlar, bugün sizlərlə bərabər möhtəşəm bir video ilə qarşınızdayım. Oyunun ən pis komandası ilə rebuild edəcəyi və neçə sezonda Çempionlar Liqasını qazanacağı. Bəzi YouTuberlar Hindistan Liginin ən pis komandası ilə edirlər, ancaq mən dedim ki, ən yaxşısı İrlandiya Liginin ən pisi ilə edim. Səbəbi də çox qısadır, çünki İrlandiya Ligi Avropada olduğu üçün Çempionlar Liqasına gedə biləcək, ancaq Hindistan Liqasında gedə bilməyəcək, həm də ki, çox maraqsız olacaq. Və bugün sizlərlə bərabər İrlandiya Liginin ən bərbat komandası ilə Çempionlar Liqası qazanmağa çalışacağıq. Daha çox belə video üçün video like ataraq bizə dəstək ola bilərsiniz və 80 like olduğu halda yeni video kanalda olacaq. Komandamız bu şəkildədir. Hal-hazırda həqiqətən dünyada gördüyüm ən pis komandalardan biri ola bilər. Çünki komandada 60'lıq oyuncu yoxdur. Bu komanda ilə neçə sezonda biz Çempionlar Liqası qazanacağıq. Həqiqətən özüm də belə bilmirəm. Komandada gözümə çarpan Wonderkid 1-2 dənə var. 1-2 dənə də altyapıdan çıxardacağım. Baxaq görək nələri bacarırıq. Ancaq sərbəst qalmadan daha çox ilerləməyə çalışacağım. Bizə verilən 664 minlik bir büdcə ilə nələr edə bilərik özüm belə bilmirəm. Komandamızın adı Dublin'dir. Bunu bildirim ki, əgər kimdə FIFA 22, FIFA 23-lər varsa Dublin onlarda da olacaq. Meydan oxumaq istəyənlər varsa Dublin'i seçib mənə neçə sezonda Çempionlar Liqası qazandıqlarını alt tərəfdə koment bölməsində mütləq yazsınlar. Hə, bunu da bildirim ki, video uzun olacaq. Videonun vaxtına baxsanız biləcəksiniz. Onun üçün çayınız, kofeniz varsa buyurun, gəlin, alın. Elə daha maraqlı olar deyə düşünürəm. Əvvəl scoutları göndəririk. Scoutlarımız, yəni pulumuz, büdcəmiz çatdığı qədərilə zəif scoutları seçəcəm. Əsas odur ki, bizə puan gətirsinlər. Yəni ki, komandadan qovulmayaq deyə. Alt yapımıza baxdım ki, bir də kim var? Novak var. Bilməyənlər varsa oyun başlayanda zəif komandalar seçsiniz. Halda sizə çox gözəl bir wonderkidlər verir. Novak eyni ilə qapçımız və ondan bərabər də sığlıqı, yəni sol qanadımızda Metis bu wonderkidlərdən biridir. Biz bunlardan gözəl verimlər alacağımıza inanıram və üçünü də komandaya alıram. Sərbəstlərdən isə çox əla bir qatar oyuncusu tapıram. Yəni, qatar bildiyimiz qatar deyil, ölkə qatar. Komandamızı qaldıracaq ən böyük oyunculardan biri Alexis Vega'dır. 24 yaşındadır, çox böyük bir reytingə sahibdir. Bununla müqavilə imzalamağa çalışıram və 14500 deyir bizə. İnanılmaz bir rəqəmdir, biz bunu qarşılaya bilməyəcəyik. Yəqin ki, bilmirəm nə edəcəm, amma bu oyuncu bizə gəlsəydi kaş. İndi isə ikinci görüşmədəyəm. İkinci görüşmə Akram Afifi ilə olacaq. Afifin də 77 reytingi, of, bu nə rəqəmdir. Sözüm yarımçıq qaldı, onun da 77 reytingi var idi, onu da ala bilmədik. Və indi isə Al Ravi ilə görüşürük. Al Ravi ilə 3 illik bir müqavilə imzalacaq. Al Ravi o qədər də baxalı oyuncuya oxşamır. Ancaq baxaq görək nə edəcəyi. Al Ravi üçün ən gözəl qiymət bir 2000 maaş ödəməkdir və Al Ravi'ni də ala bilmirik. Birinci sezon sonunda komandamız bu şəkildədir. Bunu bildirim ki, sezon sonuna gedirik və İrlandiya Liqası fərqi olduğu üçün bunlarda tarixlərdə də Çempionlar Liqasında fərqlilik var. Yeni sezonda komandamız bu şəkildədir. Gözümə o çarptı ki, Novak 61-dən 67-yə qalxıbdı. Sezon sonunu 10-cu yerdə bitiririk. Bizim üçün bərbat bir performansdır. Konferans Liqasına da gedirik. Burada da 4-cü yerdə bitiririk. 2 xal alırıq. Bu bizim üçün 2 xal biraz da olsa qanedicidir. Qol krallığı da bu şəkildədir. Kini, Gil və ondan sonra da Norris gəlir. 13 dənə qol, 10 dənə asist edir ki, yeni Meliodur və kapitanımızdır. Novakdan daha yuxarı bir performans gözlürdüm. O da 6 dənə qol, 8 dənə asist edir. Olsun, olsun. Qalanlar da bu şəkildədir. Bunları da görə bilərsiniz. Keçdik növbəti sezonun başlanğıcına. 2 milyon büdcəmiz var. Bu pulla bəzi sərbəst qalan oyuncuları geri ala bilərik. Scoutumuzu İspaniyaya yolluyuruq. Çevirdiyim yerdə bir də baxdım, gördüm ki, Amir İbrahimov var imiş. Amir İbrahimovu komandamıza gətirib, bu arada oyunda yoxdur, əlavə eləmişəm. Bundan əlavə Alexis Vega, Atakayi, Medina, qapçımız da oyunda bomboş imiş. Bu 4 dənə oyuncunu transfer etsəm, təbii ki də sezon sonu birincilik garantiyadır. Afifi də istəyirəm, Afif ancaq Torino'ya getdi axıraq. Amir İbrahimov komandamıza qoşulur və bundan qurur duyur. Alexis Vega ilə görüşməyimiz başarısız olur. Alexis Vega ilə yenidən görüşəcəm. Çox az qalmışdı, onu həll edəcəyik. Lazım olan qapısı yerinə də Julio Medina dolduracaq. Hayes 110 minə Finn Harps'a gedir. Bundan əlavə isə Lorcan Haley komandadan 170 minə ayrılır.
Hal-hazırda AliExpress Vega 17000 təklif elədi. Bizim üçün uyğundur bu və komandamızda artıq çox güclü bir oyuncu var. AliExpress Vega. Və nəhayət boş olan yerə AliExpress Vega'nı yerləşdiririk. Bununla bərabər komandamızdakı bütün daşlar yerinə oturur və İbrahimova da santrafor oyuncu planı verirəm. İnkişafı inşallah uğurlu olar keçək sezon sonuna. Bu sezon inşallah əla işlər görəcəyik. Və sezon sonunda bir 2-3 sezona Avropa Ligasını qazansaq, bir 2 sezonda ondan əlavə 6 sezona toplam bir şey eləyəcəyik məncə. Çempionlar Ligasını əldə eləcəyik AliExpress Vega'da gelişim planımızı onu. Yeni sezonda birinci oluruq və bizim üçün çox əla bir sezon keçir, bunu bildirmək lazımdır. Komandamızdakı yerlərdə çox əla bir şəkildə doldurulur və mövqeyləri yerləşdirdiyimiz oyuncular hamımızı başa gəlir. AliExpress Vega artıq SLO olaraq oynaya biləcək və Novak SLO'dan SGO olaraq oynaya biləcək. Yerlərini dəyişdirəcəm, tərs qanat bağlar edəcəm, baxaq görək necə olur. Sezon sonunda AliExpress Vega 16 gol, Aets 13 gol, Novak 9 gol, Kini 6 gol və qalanlar da bu şəkildədir. Amir İbrahimov sezon sonu 1 reyting düşür, AliExpress Vega 5 reyting, onunla bərabər çox oyuncu da qalxır. Bu sezon 4 milyon büdcəmiz var. Amir İbrahimov santrafor olsa heç kəs qarşısını kəsənməz və bunun üçün sadəcə 3 həftəmiz var. 3 həftə sonra Amir İbrahimov da santrafor olur və beləliklə Amir İbrahimov bizi Çempionlar Ligasına götürən kiçik wonder kid olur. Sərbəstlərdən oyuncu axtaram və ucə yəqin ki yarım saatdir ki sərbəstlərdən qəşəy oyuncular 1-2 dənə tapdım. Onun xaricində normal oyuncu yox idi. Elşar abi falan var. Onları da götürürük komandaya. Bizim Lüboy oyuncu lazımdır. Komandaya Elşar abi, Kehir və onunla bərabər Neves qatıq. İlk öncə sərbəstlərdən başlayaq. Bu klubumdan altdan yuxarı gedək. İlk öncə Martens var. Martens sol bekdi, stoper olaraq oynadacağım. Sağ qanat dediyim, yəni sağ bekdə Doherty var. Doherty də eyni ilə oynadacağım. Bəlkə bunu takas istifadə elədim. Kehir, Elşar abi, Haits göndəririk. Onunla bərabər Amey kiralayırıq. Amey oyunun potensial oyuncularındandır. Beytiya var, Beytiyanı 840 minə alırıq, onunla bərabər Kane'i satırıq və yenə Neves'i Benfica'dan 227 min plusdakı Doherty'ni veririk. Neves çox potensial oyunculardan biridir, onu da almamız bizim üçün fayda olur və sonda da Gili 230 minə göndəririk. Sezon əvvəli bu qədər oldu. Keçək sezon sonuna, əsas bizim üçün sezon sonu lazımdır. Birincilik garantidir, artıq bundan sonra birinci olacaq yəqin ki. Ancaq əsas odur ki, Konferans Ligası, Avropa Ligası və Çempionlar Ligasını. Sezon sonu birinci yerdə bitiririk. Onunla bərabər xüsusi İrlandiya kubokunda çempion oluruq və sonda da Konferans Ligasında qrup aşamalarında qalırıq. 4-cü sezonda tam-tamına 7 milyon büdcəmiz var. Dostlar, bir də bunu xatırlatmaq istəyirəm ki, Avropa Ligası bunlarda fərqli vaxtda keçirilir və bunun üçün ilk Avropa Ligası görəcəyik. Hal-hazırda heç Ballon d'Or qazanılmayıb da, ancaq bu İrlandiya o qədər fərqlidir ki, Avropa Ligası daha sürətli keçirilir. Yəni liqə görə əslində eyni vaxtda keçirilir. Avropa Ligasında 4-cü yerdə bitirik, heç bir yerə gedə bilmirik. 5 xal qazandığımız xal isə bizə sadəcə ümid kəsb edir. İnşallah yaxşı olacaq. Keçək sezon sonuna. Komandada böyük bir dəyişiklik də olmadı. Baxım görüm nələr edəcəm. Sezon sonunda möhtəşəm dəyişikliklər elədim. Ancaq buna fikir verdim ki, bizim qapçımız yox olubdu. Taktiki düzlüşü də dəyişdim. Çünki bildiyiniz kimi Elşar abi falan var idi. Dostlar, Amey çox əla bir şey olub dəqiqətən. Və bəzi oyuncularda transfer listəsini əlavə eləyəcəm. Əlişar abi olsun, çünki həqiqətən adam UJ çöküşdədir. Amir İbrahimov hələ ki yüksək verim verir. İnanılmaz bir şeydir. Hal-hazırda 78 reytingdir və AliExpress Vega'da 87 reytingdir. Bu adamın sözləşməsi bitir. Ya bununla sözləşmə imzalayacağım, ya da ki satacağım geçsin. Hal-hazırda çox əla bir dəyəri var. Mən adamı hal-hazırda bir verim makinası olaraq əldə eləmirəm. Onu bir pul olaraq görürəm. Çünki AliExpress Vega bir dənə oyuncu bir komandanı idarə eləyə bilməz. Onun yerinə qəşəb bir miqdarda pul bir də oyuncu versə qəbul eləyəcəm bunu. Hal-hazırda sizə bir qapçının yoxluğu nəyə bədəldir deyə göstərirəm. 9-cu yerdə bitirdik. Bununla bərabər İrlandiya Ligasında da yarı finalda uduzuruq. Həqiqətən gülməli bir şeydir. 2 sezonda alıb da birinci olasan. Və bu da ki sonuncu bitirik, 4-cü yerdə bitirdik. Bərbat bir şeydir. Həqiqətən çox bərbat bir şeydir. Avropa Ligasındakı qrupumuza baxın. 5-ci sezonda 7 milyon büdcəmiz var və bunun 6 milyonunu xərcləyə biləcəyik ən əsaslı qapçıya.
komandamıza Jan Sommer qoşulur, həm də ki çox əla bir qiymətə, bir yandan da Bavariyanı qapıçısız qoyuruq. Jan Sommer komandamıza 3 milyon bonservislə qoşulur və möhtəşəm qapıçımızı yerinə də yerləşdirməyi unutmuruq. Səhərdən də sərbəst qalan oyuncu axtarışındayam, ancaq heç bir oyuncu düzgün deyil. Balaca-balaca oyuncuları altyapıya almaq üçün yığıram, ancaq onlar da bir ziblə yaramayacaq deyə düşünürəm. Ondan sonra keçək gələn sezona. Bacardığım qədər oyuncuları kiralayacağım. Kiralamaq da fikrim var. Baxaq görək necə olur. Bu arada Ameyin bonservisini aldıq. Sezon sonunda birinci yerdə bitiririk. Və 9-cu yerdə bitirmişdi əvvəlki sezon, onun üçün heç bir kupaya getmirik. İrlandiya kubokunda yenidən çempion oluruq. Əvvəlki verim qayıdır, ancaq bunu bildirim ki, Jan Sommer də artıq bitir. Jan Sommerin də yerinə adam lazımdır, ancaq ən azı bizi 2 il idarə eləyəcəyini ümid edirəm. Yeni sezonda Jan Sommer 80 reyting olur. Sol və sağ qanatlarımızı sıfırdan təzəlliyi sərbəst qalan oyuncularla. Nova Kalazı'da 71'dir və bilmirəm niyə qalxmır, adam qaldı belə. Alexis Vega 89 reyting olubdu, o da möhtəşəmdir. Akintola komandamıza qoşulmuşdu, bir sezon oynatdım, sezon yarım deyək. Oynatdım, sonra da birbaşa attım yedeklərə, biraz yedeklərimiz də güclənsin. Bunu da bildirim ki, komandayla nə qədər sezon oynasanız da bir vaxtdan sonra rezervləriniz, yedekləriniz 70'ə qalxır. Yəni bir yandan oyun sizə respekt göstərir. Dostlar, sezon sonu Andreas komandamıza kiralıq olaraq qoşulur. Bu adam necə kiralıq verirlər, mənə də çatmır. Bu arada qız deyil, oğlandır. Yenə bildiyiniz kimi İrlandiya Ligasında Avropalılar ortada olur. Yəni yarım sezonda olur. Üçüncü yerdə bitiririk, konferans ligasına düşürük, konferans ligasına nəsə edərik deyə düşünürəm. Sezon sonunda yenə olduğu kimi birinci yerdə bitiririk və bununla bərabər İrlandiya Ligasının kuboku gəlmir. Harada düzmüşük? İlk birinci turda düzmüşük. Yox, əsas bu bizim üçün əsas deyil. Bizə birincilik olmaq lazımdır. Və videonun məqsədi Çempionlar Ligası kazanmaq lazımdır. Nə vaxtdan da göstərmirdim. Bunları da göstərəm. Amir İbrahimov 27 dənə qol, 2 dənə asist edir. Onunla bərabər Alexis Vega 16 qol. Və təzə transferlərimiz Demiye kiralıq deyək. Andreas 13 dənə qol atır. Ondan sonra isə bizim belə favorite göstərilən oyuncularımızdan biri də gözəl vermə ulaşır. Təcili şəkildə yüksək bir qapıcı lazımdır bizə. Jan Sommer bu sezonda mənfi 2-yə düşür. Və onu satsaq 15 milyona və ya takas eləsək məncə daha uyğun olar deyə düşünürəm. Bu da sezon sonunun son nəticəsi. Birinci yer və birinci turda da uduzuruq. Qalan hamısında qrup aşamalarına gəlirik. Ön eləmə turunda da UEFA Konferans Ligasını oynayacaq. Yeni sezonda tam-tamına 6-dayıq, 13 milyon büdcəmiz var. Bundan möhtəşəm şeylər edə bilərik. Komandanda biz sizə bu şəkildə göstərim, komandada öz aləmində güclənir. Andreas'ı ala bilməmişik bonservisini, ancaq baxa görək nələr edəcəyik. Alexis Vega'nın hal-hazırda tam-tamına 125 milyon dəyəri var. Adamı satacam, çünki həqiqətən artıq uşaq 30 yaşına gəlib çıxıbdır. Akintola ilə Alisson'u dəyişdirmək istədim, alınmadı, indisə Novak'ı yoxlayıram. Alisson komandaya təcili şəkildə gəlməlidir, çünki hal-hazırda qapıçımız yoxdur. Əziz dostlar, Alisson ala bilmirik, ancaq yenidən görüşmə eləyəcəm, 15 milyonluq böyük bir təklif istəyirlər. Biz bunu versək, digər oyuncuları ala bilməyəcəyik. Sadəcə qapıçı alalla gedirik, baxaq görək necə olacaq. Deməli, sizə maraqlı bir şey deyim, konferans ligasından xəbərim yoxdur, ancaq Çempionlar Ligasına gəlib düşürük. Bilmirəm necə olur, yəqin ki playoff turnirində də Avropanın playofflarını da keçirik. Dostlar, sizə sərbəst qalmadan görün kimi gətirmişəm, Kevin De Bruyne. Bu arada bunu da bilirim ki, Alisson'dan görüşmə olmur və Alisson da ala bilmirik. Hal-hazırda yenidən Avropa Ligasına düşürük. Allah razı olsun sizdən. Avropa Ligasında da qabağımızdakı rəqibimiz Real Madriddir. Real Madridin Avropada nə işi var? Bundan da Allah razı olsun. Həqiqətən minnətdaram hər birinizə. Belə oyunun ardı kəsilmək bilmir. 4-cü yer oluruq ligdə. Ucə beynimi yiyəcəm. Çempionlar, heç olmasa bunun Şampionlar Ligi gəlir. 4-cü yer olduq və gələn sezonda yenə gedə bilmirik Çempionlar Ligasına. Video qutarmır. Komandamızda bərbadım bərbaddır hal-hazırda. Çünki inanılmaz gözəl komandamız var. Bu arada Kurtuva komandamıza gəlir. Kurtuvanı gətirə bilirəm. Çox şükür ki Kurtuva gəldi. İndi də biz nəyə dərk elədim? Dedim ki, necə ola bilər ki Real Madrid Avropada olsun? Sonra yadıma düşür ki Real Madrid'in qapıçısını almışam. Keçək sezon sonuna baxaq görək necə olur. Bunları sizə göstərdim, bir daha göstərim. 4-cü oluruq və İrlandiyanın kupasında alırıq. Yeni sezonda tam-tamına 19 milyon pulumuz var. Biz bunlarla əfsanələr yaradacağıq.
Mane futbolu bırakır ve onun yerine Diop gelir. Hoş geldin Diop. Ve transferlerimiz bu şekilde. Alexis Vega'nı axır ki 100 milyona təxmini göndəririk. Ve onun yerine Calabria gelir. Calabria bilmirsinizsə güclü oyunculardan biridir. Ve sonra kim gelir? Sonra da Varan ve Martens'i de kiralayırıq. Həqiqətən minnettarım Varan kimi oyuncu geldi. Komandamızın taktiki düzlüşü de gelmeyi ile beraber değişir. Komandamız hal-hazırda gözəl bir vəziyyətdədir mənim fikrimcə və transfer geçmişində bu şəkildə sizə göstərim. Alexis Vega'mız olsun, Martens'imiz olsun, Varanımız olsun. Dostlar, bir yandan da bunu deyim ki, müdafiə xəttimizə Gabriel gəlir. O da Abdulzadə və İbrahim gəlir. Bunların çox detaylarına girməm, çünki video həqiqətən uzun olur. Belə videolara heç alışıq deyiləm. Videonun bu hissəsinə qədər izləyirsinizsə, like atmağı unutmayın. Bir dəki videonun sonunda bir kod verəcəm. O kodda komment yerlərinə yazın. Hədiyəm olacaq sizin üçün. Və bu da transfer keçmişimiz Gabriel Abduzadə. Ameyi bonservisini yenidən alırıq. Ameyi bonservisini almamışdım, unutmuşdum. Və yenidən onu alırıq. Gabriel'i 40 milyon alırıq. Və komandamız inanılmaz dərəcədə qəşəy oldu. Azərbaycanlıları bu Qafqaz dövlətlərini bir yerə yığdım. Carbonini aldım yedək olaraq və Alexis Vega'da göstərmişdim ki, gedib. Nəticədə sezon sonu 170 milyon pul xərcləyirik. 170 milyonla Ameyi də göndərmişdik deyəsən. Real Madrid nə tərk keçiriksə bilmirəm, ancaq mən bir də gözüm açdım ki, final oyundayıq. Bastıq və 1-0 üstünlüklə Olympiakosun içindən keçirik. Bununla bərabər Çempionlar Liqasının qrup mərhələlərində birbaşa çıxış edəcəyik. Çempionlar Liqasını bundan sonraki sezon qazana bilərikmi, qazana bilmərikmi, orasını bilmirəm. Ancaq bunu bilirəm ki, hal-hazırda normal klub standartlarının üstündəyik. Deməli, baxaq Avropa Liqasına. Real Madrid'i 3-2 Real Madrid'in evində oduruq, sonra da öz evimizdə isə bərabərə qalırıq. Əhsən, keçək son 16 turuna. Son 16 turunda isə Rennes bizim evimiz öz evində oduruq, ancaq öz evimizdə isə təxminən uduzmuşuq deyəsən, bəli, uduzmuşuq. Yarı finalda isə yenə 2 dənə 5-3 udmuşuq. Və nəhayət sezon sonunda da Olimpiak Marsilya'ya qoyuruq ermənilərin komandasına. Yeni sezonda Avropa Liqasından gələn pulla 38 milyon avro pul əldə edirik. Əvvəlki qismdə dediyim kimi komandamızın yedəkləri də 73-lərə qalxır və belə keçib gəlir. Kurtuanı zamenlərə alırıq və Kurtuanı yerinə Alisson oynadırıq və Kevin De Bruyne'dan Kurtua yedəklərdə kaynaşalar artıq. Varan zamenlərə alırıq, Gabriel, Bella Ketchup və Varan da yenidən buradan bağının yerinə daha uyğun olar deyə düşünürəm. Williams'ı yenə dəyişsə daha məncə uyğun olar. İnanılmaz dərəcədə şokdayam. C qrupundan Ajax, Leverkusen və Basel kimi qruptan birinci yerdə 14 xalla bitiririk və növbəti rəqibimiz Villarreal'dır. Villarreal'dan Avropa Ligasının intiqamında bir yerde alacağıq. Müəyyən qədər pulumuz var. Karim Adeyemini transfer eləmək istəyirəm veya Abraham transfer eləmək istəyirəm, ama bilmirəm hansı gəlsin. İker Bravo da var, bilmirəm. Sərbəstlərdə də artıq bundan sonra axtardığımız oyuncular yoxdur. Bunun görə sezon sonuna keçəcəm artıq. Çempionlar Ligasını qazansaq, yəqin ki özüm oynayacağım. İnşallah uğurlu olar bizim üçün. Və nəhayət final oyuna gəldik. Gözləmədiyim qədər qəribə oyun çıxdı. Sizə oyunları istəyirsinizsə göstərim. İlk öncə Juventus'da oynayacağıq. Juventus bizim ən normal rəqibimizdir bu arada. Buranı görmüşdünüz, 14-cü yerdə bitiririk. Sonra Villarreal'la qarşılaşıq və Villarreal'a 4-2 hesabı ilə turu keçirik. O pişidə də 6-5 olur. Sonra City ilə qarşılaşırıq. Burada həqiqətən mən takvimdən gördüm və çox həyəcanlandım. Takvimdə City'ye uduzuruq. Ancaq penalti qarşı durmasında turu keçirik. Gözləmədiyim qədər həyəcanlandım burada. Heç vaxt bir takvimdən oyuna baxanda həyəcanlanmırdım. Sonradan isə Tottenham ilə qarşılaşırıq və bu arada Juventus'da Barsanı eləyib keçir və sonda da Juventus'da final oyunu oynayırıq. Ümid edirəm udarıq, çünki Juventus hal-hazırda çox zəifdir. Ay qaqa, zəif oyuncularla oynayırsan, zəif botlarla oynayırsan deyənlər üçün də bu əfsanəvi modu alıram. Bəlkə də əfsanəvi daha çox olduğu üçün onu biraz düşürəcəm. Outside and I'm going through hell. I don't feel alive, sometimes I can't tell. Cause every day I try, but I think I need help. Maybe if I fight, one day I'll be well. Want someone by my side, but I'm stuck in my shell. Ve möhteşem oyunumuz başlıyor.
Juventus top sahibidir. İndi isə Walter'dan atak var. Juventus sert geldi. Walter, Alisson topu uzanır. İndi isə Juventus çox təhlükəli gəlir. Walter yanına kimi çağırdı. Kimi burada nə gəzir, mənə də çatmadı onu. İndi isə qarşısını kəsdi. Jo Neves. Diop. Diop ilərlər. Diop'dan pas gəldi. İbrahimov. İbrahimov. İndi isə növbəti hücumdayıq. Oradan pas gəldi. Guardiol qarşısını kəsdi. Guardiol al topu. Yenidən itirdi topu. İbrahimov var orada. Karbion gördü. Carboni. Carboni. İnanılmaz bir gol. So sick of feeling like life is gonna be wasted. I just wanna be someone, wanna be greatness, yeah. Birinci yarı başarılı şəkildə bitir. 2-0 üstünlüyümüz var. 2-0'ı qorumalıyıq. Videonu çox qırpa bilərəm. Bunu da bildirim. Çünki həqiqətən video deyim. Futbol çox maraqsız keçir. Özür istəyirəm. İkinci yarı başladı və hal-hazırda Juventusun sürətli atakı var. Walter gəldi oradan. Qabağındakı Gabriel Jesus'la kəsdim. Jesus neydi ola? Gabriel'la kəsdim və möhtəşəm bir pas gəldi. Diop! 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 Diop, inanılmaz bir gol gəlir Diop'dan. O necə sürətli. Mane yenidən dünyaya gəlmiş kimi oynuyor. İndi isə rəqib Uqlavoydan topa başladı. Orada Martinelli var. Martinelli pasını atdı. Vlahovic. Vlahovic. Möhtəşəm bir gol gəlir Vlahovic'dən. Vlahovic'dən möhtəşəm bir gol. Ancaq bu bizim heç də xeyrimiz olmur və oyuna sürətli şəkildə başlayırıq. Qapçı ilə irəli çıxdım. Oradan Calabria, Calabria'dan top gəldi. İndi isə rəqib yenidən hücuma seçir. Belə Koçapla bağlaya bilmədim. Yox. Yox, həqiqətən oca 3 saat yaxın video çəkirəm. Bir dənə qol atsalar uzatmalar yedirik. İndi isə atakdayıq. Hal-hazırda yox. Yox, yox, yox. Turam aldı topu. Turam ilerleyir, onun karşısını kəsməyə çalışıram bacardığım qədəriylə. Walter, of, möhtəşəm bir pas. Yox. Yox. Uzatmalara gedirik və uzatmaların ilk hissəsini oynayırıq hal-hazırda. Bu arada bunu da bildirim ki, Gnonton'u bəziləriniz tanıyır. Kimi oradan gəldi? Zakaria. Zakaria'nın keçdiyi Guardiol var qarşısında. Möhtəşəm bir pas gəldi. Cordoba. Cordoboni. Möhtəşəm bir gol. Topu müdafiə xəttindən geri aldıq. İndi isə Abduzadə qaçdı oradan. Diop. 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 Və Diop. Ay. Qapçıya sürətli şəkildə pressing edirik. İndi isə Vlahovic. Oradan pas gəldi. Alisson. Carboni. Carboni ilərləyir. Yanda Diop'u gördüm. Diop'a da pas atabilirim. Diop'a gönderdim. Diop'dan möhteşem bir gol. Ve oyun da bitir. Sonunda nəhayət. Bax. Heç kəs bu hissi başa düşməz. 3 saat, 4 saat, 5 saate yaxın video çəkirəm təxmini. Və həqiqətən deyirəm, komandanı çox uğraşdım. Hal-hazırda edit elədiyim vaxta belə çox uğraşıram. Hər birinizə minnətdaram videoya baxdığınız üçün. Video bu qədər idi. Videoda çıxan kodu yazsanız əgər, bura qədər izlədiyinizi biləcəm və hər birinizə təşəkkür eləyəcəm koment bölməsində. Hər birinizə minnətdaram. Buraya qədər izləyənlər də varsa, həqiqətən 24-25 dəqiqəsini videoya verənlər varsa minnətdaram. Çox sevirəm. İzləmədə qalın. Digər videolarda görüşmək ümidi ilə. Bye bye. There's a way for me to go be free. There's a way for me to go be free.